Şeyh Şamildən soruşurlar, indi özü ilə işim yox, deyib oxuyarsınız kimdir, nəçidir, sözü xoşuma gəlir. Ondan soruşurlar ki, bu qədər el obada sənə hörmət eləyirlər, bu hörməti necə qazanmışsan sən? El oba hamı sənə hörmət eləyir. Deyir, heç evə mən gələndə həyat yoldaşım ayağa qalxardı. Həmişə. Mən evə gələndə ayağa qalxardı. Uşaqlarım gördülər, onlar da qalxdılar. Qonşular da ailəmizi gördü, qonşular da qalxdı. Get-gedə cəmaat qonşuları gördü, cəmaat da qalxdı. Bir vaxt gördüm ki, hörmətdir. Hara getdi, çıxdı. Qadın evdə bir dənə hörmət eləməklə, həyat yoldaşın hörmətli edir. Əslində, qadın özünü hörmətli edir. Özünü hörmətli edir. Çünki hörmətli kişinin həyat yoldaşıdır. Sənin də ehtiyacın var buna. Ona görə bir dənə evdə problem olan kimi tez orada burada danışma. Həyat yoldaşın hörmətdən düşməsə, elə sənin hörmətdən düşməyin olacaq. Gizlətməyi bacar. Bacıma, nə bilim, qardaşıma, anama, saxla. Keçib yiyəcək asızda.